Bu gecə Bakıxanov qəsəbəsində də müəyyən problemlər yaşanıb. Əsən güclü külək buradakı evlərə də ciddi ziyan vurub. Hətta bir neçə binada bugün səhər saatlarında ki, mavi yanacağın verilişi dayandırılıb. Qəsəbədə çəkilişdə olan əməkdaşımız Vəfa Təyyar qızı artıq çəkilişdən qayıdıb və onun hazırladığı reportajı təqdim edirik. Görüm çüktü. Elə bilim orada ciplər qatda dağın gelə bil. Orta. Baxanım ölüm yok. Qaldır bir iki yerə böyle. Bu durbağımız da öldü iki yerə. Qaldır buradan fıskırır möhkəm. Xoyduna. Bakıxanov qəsəbəsi Səməd bəy Mehmandarov küçəsi 38-in sakinlərinin bu gecə gözlərinə qorxudan yuxu getməyib. Aşan ağac qaz xəttini ikiyə bölməklə yanaşı ərazidə olan evlərə də ciddi ziyan vurub. Çünki bir yox, bir neçə ağac aşıb. Elə çəkiliş aparan zaman qaz xəttini bərpa etməyə gələn aidiyyatı qaz dairəsinin əməkdaşları da gözümüzdən yayınmadı. Onlar yararsız vəziyyətə düşən və təhlükə saçan qaz xəttində qaynaq işlərini həyata keçirirdilər. Qaz xəttində yaranan problem ərazidəki 7 binada qazın verilişinin dayandırılmasına səbəb olub. Şikayət gəldi ki, qaz bıraxır. Gəldi, gördü ki, turbaların qırılıbdır. Təcili qazı bağladıq. Bu gün səhər də gəlmişik. Bir tərəfə hissəni təmin elədik qazla. İndi keçiriyor bu tərəfə. O üçün də təmin bitibdir təmin. İndi avuçlu tərəfə keçirməliyik. Güclü külək Sabunçu rayonunun Cəparitsi bir ünvanında bir ailənin evinin dam örtüyünü uçurub. Mənzil sahibi Adil Orucov bildirdi ki, səhər saatlarında mənzil istismar sahəsi rayon icra hakimiyyəti də ərazidə olub və uçqunun dağıntıları onlar tərəfindən yığışdırılıb. İcra hakimiyyəti nə dedilər, düzəldirlər mi yoxsa? Kimi deyib, hə, söz verirlər, görək, kömək olsun mənə. İmkanım da yoxdur. Təzə düzətmişdim o şifiri. 5-6 aydır düzətmişdim. Borcu da eləm qaytara bilməmişəm. Küləyin fəsadları qəsəbənin digər ünvanlarında da evlərin dam örtüyünü uçurmuşdu. Hətta uşaqların əyləndiyi parklardan birində ağac aşaraq yola düşmüşdü. Hər halda təbii fəlakətdən nəinki biz, heç təbiətdə sığortalanmayıb. Odur ki, bu cür hallarda tək vətəndaşlar deyil, elə aidiyyatı qurumlar da tədbirli olsalar yaxşıdır.